Hər vaxtınız xeyir, realdasız. Qarabağ Avropa Liqasının 3-cü təsnifat mərhələsinin ilk oyununa hazırlaşır. Komandamız sabah Finlandiyanın HİK kollektivi ilə üz-üzə gələcək. Ağdamlılar bugün son məşqlərinə çıxırlar. Qurban Qurbanov oyun öncəsi mətbuat konferansında fikirlərini bildirib. Çox vacib oyun olduğunu qeyd edib və komandamız bu mübarizəyə tam hazır olduğunu vurğulayıb. Sabahları 20:00-da Qarabağ HİK oyunu Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək. Cavab maçı isə avqustun 17-si Finlandiyada baş tutacaq. Mənim çatdıracaqlarım bu qədər. Realda qalın.